Salam değerli izleyiciler, hamınızı salamlayırıq. Çox gözəl bir mənzildəyik. Yeni Yasamalda 2 otaqlı 75 kvadrat ümumi sahə malik, tam təmirli və təmirdən sonra yaşayış olmayan süper bir proyektlə sizi yaxından tanış edəcəyik. Mənzilimiz Yasamal rayonu Yeni Yasamal qəsəbəsi 77 nömrəli avtobusun son dayanacağının yanında 13 mərtəbəli binanın 12-ci mərtəbəsində yerləşir. Super təmirlidir. Təmir zamanı bahalı və keyfiyyətli materiallardan istifadə olunub və təmirdən sonra bir gün olsun belə yaşayış olmuyor. Mənzilimizin hal-hazırda biz qonaq otağındayıq. Görürsünüz mənzilimizin qonaq otağı. 3 otaqlı evin qonaq otağı boydadır. Yəni 30 kvadrata yaxın bir qonaq otağı var. Çox keyfiyyətli bir təmirdir. Qazı, suyu, işığı daimidir. Sənədi qıpçadır. Qeydiyyatda heç kim yoxdur. Birbaşa notariyal qeydiyyatda alıq-sat getmək mümkündür. Girovda falan deyil. Baxın qonaq otağımızın genişliyini görürsünüz. Pərdə, çılçıraq, spotlar, kombi və bataryalar tam hazır şəkildə yerləşdirilib. Uqlavoy divanınızı, masanızı, TV stendinizi yığıb, əlavə əşyalarınızı tamamilə yerləşdirə biləcəyiniz genişliyə malik bir qonaq otağıdır. Burada mənzilimizin giriş hissəsi yerləşir. Giriş qapıdan mənzilə daxil olduq. Girişdə sağda burada bizə elektrik açarı, damafon sistemi, yəni görürsünüz. Birbaşa binanın blokundan və mənzilin qarşısına gələn şəxsləri aydın şəkildə görə bilərsiniz. Çox gözəl təmir ol var mənzilin. Döşəmə granit mərmərdir burada. Otaqlarda döşəməmiz bambuk laminatdan ibarətdir. Çox gözəl və bahalı qapılardan istifadə olunub. Qapımızın qalınlığını görürsünüz. Sifarişlə düzəlmə qapıdır. Və mənzilin burada sanitar qovşağı yerləşir. Görürsünüz, aksesuarlarla təmin olunub. Burada duş kabin hissəmiz var. Burada da döşəmə istifadə olunub. Burada mənzilimizin mətbəx hissəsi yerləşir. Belə bir gözəl mətbəx hissəmiz var. Quraşdırılmış mətbəx mebelimiz mövcuddur. Döşəmə istifoldan ibarətdir. Mətbəx mebelinin üzəri döşəmədir. Akrildən istifadə olunaraq yığılmış mətbəx mebelidir. Görürsünüz necə gözəldir. Mənzilin mətbəxinin həm havalandırması, yəni şaxta hissəsi var. Görürsünüz işləyə şəkilləri, həm də ikinci işıqlar işıqlandırılması da mövcuddur. Soyucu üçün, paltaryan üçün və qabyan üçün ayrılmış yerlər mövcuddur. Əlavə olaraq orada bazı bir dənə stol qoyub, çay içib, xörək yemək mümkündür. Keçdik mənzilin yataq otağını göstərim sizə. Burada mənzilimizin yataq otağı yerləşir. Yataq otağımıza kifayət qədər genişdir və eyvanımıza çıxışımız var. Çox geniş eyvanımız var. Eyvanımızda isə mənzilin kombisi yerləşir. Açıqdır. İstəyən şəxs olsa gələcəkdə cam balkonunu da bağlaya bilər. Keçək mənzil haqqında məlumata. Mənzilimiz 75 kvadrat ümumi sahəyə malikdir. 2 otaqlı tam təmirli, təmirdən sonra yaşayış olmayan bir mənzildir. Mənzilimizin başlanğıc olaraq qiyməti 138 min manatdır. Real alıcıya endirim olunacaqdır. Daha dolu və ətraflı məlumat üçün qeyd olunan əlaqə nömrəsi ilə əlaqə saxlayıb mənzilə əyani şəkildə baxa bilərsiniz.